Əvvəlcə gəlin uşaqlar, birazcan. Əvvəlki mövzumuz dumalardan, qurultaylardan, partiya və təşkilatlardan sual cavab eləyək, yadımıza salaq, sonra da keçək əsas dərslərimizə. Ona kimdə uşaqlarımız qoşular. Kimdən başlayaq? Nastari xanımdan başlayaq. Bizə desin görək, Azərbaycanda ilk milli siyasi təşkilat? Uşaqlar, kameralarınızı açın. Səsiz qırqır, gəldi. Azərbaycanda ilk milli siyasi təşkilat. Milli təşkilat, Müsəlman Gənclik Təşkilatı idi, bu da 1902-ci ildə idi. Əla, həmin o Müsəlman Gənclik Təşkilatına kim rəhbərliyi eləyirdi? Məmməd Əmir Rəsulzadə. Məmməd Əmir Rəsulzadə neçənci ildə Müsavat Partiyasının liderinə çevrildi? Biraz da fikirləş. Təzə qulaqlığım da var sağlıqla. Amma biraz gec eşidirsən bizi deyər. Tamam. Mənim internetimiz zəifdir. Onda bir tək sənə icazə verirəm, kameranı bağlaya bilərsən. 1900 Türkiyə neçənci ildə? 1913-cü ildə. Əla, 13-cü ildə doğrudur. 1913-cü ildə. Düzdür. Türkiyəm bizə desin görüb, Müsavat qazetindən, Müsavat partiyasından danışdıq. Müsavat partiyasının bir də rəsmi mətbu orqanı? Açıq Söz qazeti. Bəs İrşad qazeti hansı partiyanı idi? Difay, müdafiə. Difaydı. Difaydı, müdafiə idi, ittifaqdı. Bu üçünü birləşdirən cəhət? Hər üçü Azərbaycanlıları digər erməni-rus soyqırımından qorumaq məqsədilə yaradılmış. Əla. Bir də bizim bir qaçağımız var idi ermənilərə qan udurub soyqırıma qarşı mübarizə aparan. Bu kim idi? Sultan Sultanov. Yox, qaçaq. Salam, Aysel. Buyur, Aysun. Salam, Aysel. Dəli alın. Doğrudur. Dəli alın. Aysun, Sultan Sultanovdan danışdı Türkan. Sultan Sultanov hansı ərazidə, hansı müharibədə ermənilər məğlubiyyətə uğratdı? İrəvan üzərində əslində olan. Biraz da fikirləş. Bu ərazi Qanlı Dərə adlandırılan. Qanlı Dərə. Buyur de, Nazbəri. Zabıq dərəsi döyüşündə idi və Qaracol ətrafı döyüşdə idi. Əla, doğrudur. Hə, Aysun xanım, de görək bizə həmin döyüşlərdə hansı taktikayla Sultan Sultanov erməniləri məğlubiyyətə uğratmışdı? Həmin o Qanlı Dərə adlandırılan Zabıq dərəsi Qaragöl ətrafındakı döyüşlərdə yadına sal görək Sultan Sultanov hansı taktikayla erməniləri məğlubiyyətə uğratdı? Hə, nal idi. Bəli, nal idi. Nal şəkilli düzülüş. Zərbə ardından zərbə, bir də qəflətən hücum. Əla, doğrudur. Bax, bu sənə bir növ hansı taktikanı xatırlatdı? Qəflətən hücuma keçir, döyüşdə ilk əvvəlcə nal şəkilli düzülüş doğrudur. Turan taktikasını xatırlatdı. Turan taktikası deməkdir elə həm də. Uşaqlar, bir də qəflətən hücum, düşmən qüvvələrini parçalamaq, keşfiyyata göndərmək. Vəli Şərəf xanım, bu kimin hərbi strategiyasına aid idi? Çingiz xanım. Əla, doğrudur, Çingiz xanım. Hə, indi yenidən geri dönüş edək partiyalarımıza. Vəli bizə deyəcək ilk milli partiyamız. İttifaq. Biraz da fikirləş. İlk milli partiya. Qeyrət partiyası. Vəli, Qeyrət partiyası. Qeyrətlə Türk fədalistləri birləşdirən cəhət? Vəli, eşidirsən bizi? Bəli. Qeyrətli Türk fədalistləri. Hər ikisi nə istəyirdilər? Hansı tələb irəli sürmüşdülər? Mən muxtariyyət istəyirdilər. Bəli, muxtariyyət tələb eləyirdilər, doğrudur. Bəs yaxşı, Türk xalqlarına, Türk müsəlman xalqlarına muxtariyyətin verilməsi haqqında müzakirə hansı qurultayda aparılmışdı? Salam, Vəli. Salam. Kim deyər uşaqlar? Bir yadımıza salaq, bu qurultay Nijni Novqorodda çağırılmışdı. Birinci Duma da. Duma yox, qurultay deyirəm. Buyur, Vəli.
Üçüncü qurultayda. Bəli, üçüncü qurultayda, düzdür. 1906-cı ilin hansı ayında çağrıldı? Avqust ayında idi, doğrudur. Eynən birinci qurultayda olduğu kimi. Birinci də 1905-ci ilin avqustunda çağrılmışdım. Uşaqlar, təkrarımız bəs eləyir bu qədər. Keçirək əsas dərsimizə, dərslərimiz də genişdir. Cənubi Azərbaycan 20-ci əsrin əvvəllərində. Kimdən başlayaq? Aysel xanımdan başlayaq. Görək, Aysel bizə desin. Aysel, Cənubi Azərbaycan, Şimali Azərbaycan. Biz hansı müqavilədən sonra Araz bizi iki hissəyə ayırdı? Türkmənçay müqaviləsindən sonra. Bəs yaxşı. Bildik ki, bu Türkmənçay müqaviləsindən sonra Şimali Azərbaycan kimləri müstəmləkəsinə çevrilir? Rusiyanın tərk edilməsi. Cənubi Azərbaycan isə? Qacarların. Qacarlar özü hansı müqavilələrlə İngiltərədən asılı hala düşdülər? Əvvəlki ticarət müqaviləsində. Hə, bax, o yadına sal o müqavilələri. 1801-ci ildə. Bir də Tehran müqaviləsi var. Hə, o da doğrudur. 1814-cü il. Artıq demək olar ki, İngiltərənin yarım müstəmləkəsindən çevrilmişdir. Uşaqlar, bir şey də sizə keçən dəfədən danışmışdım ki, Türkmənçay müqaviləsindən sonra Rusiyada Cənubi Azərbaycanı qacarlara təsir etməyə başlamışdı. 20-ci əsrin əvvəllərində, onda yadına salsan görək, 20-ci əsrin əvvəllərində qacarlar kimlərdən asılı halda idilər, yarım müstəmləkə vəziyyətində idilər? Hansı dövlətlərin yarım müstəmləkəsində? Bir də Rusiyanın. Amma burada yarım müstəmləkə sözünü yadımızdan çıxartmırıq, ha, yarım müstəmləkə. Biz bir dənə də müqavilədə keçmişdik. Nankin müqaviləsində yarım müstəmləkə halına salınan dövlət hansı idi? Nankin deyən kimi yadına düşməli idi. Yoxsa Çin'i keçəndə sən bizə qoşulmamışdın mı? Buyur, Vəli. Yapanya. Ay, Vəli, etmə, eləmə, bala, Nankin müqaviləsindən danışıram. Birinci Tirek müharibəsində son qoyan Nankin müqaviləsi. Kim demək istəyir? Buyur, Türkəm. Çin'deydi, amma. Bəli, Çin'deydi, doğrudur. Çin yarım müstəmləkə vəziyyətinə salınmışdı. Hə, indi keçək bir də, Vəli, Belçika ilə də müqavilə imzalandı qacarlar arasında. Bu neçənci ildə imzalanmışdı? Mənlə sonra. Bəli, bəli. 1903-cü ildə. 3-cü ildə. 20-ci əsrin əvvəllərində o zaman qacarlar hansı dövlətlərin yarım müstəmləkəsinə çevrilmişdi? Rusiyanın. Və? Bir də Fransa. Fransa yox. Rusiya və? Osmanlı. Allahım. Tehran müqaviləsini kimdən imzaladı qacarlar? 1814-cü. İngilislərlə. Deməli, Rusiyanın və İngiltərənin yarım müstəmləkəsinə çevrilmişdi qacarlar. Bir də yadımıza salsan bizim İngilis tabuta qarşı Talbot'un intisar birliği vardı Hatut'un üzerinde. O zaman ne zaman Cənubi Azərbaycanlılar üsyan kaldırdı? 1893'de. Biraz da fikirləş, 2 il səhv elədin. 91'de. 91-ci ildəydi, doğrudur. Yəni bir sözlə, əhali xarici intisarların, xarici şirkətlərin belə deyim, üstünlüyünə qarşı mübarizə aparırdı. Hə, keçək nəyə? Bir də bizim gizli cəmiyyətlərimiz var idi İranda, Qacariyyə dövləti deyim, İran demək istəmirəm. Qacariyyə dövlətində gizli cəmiyyətlər də fəaliyyət göstərdi ki, bunlar nə haqqında mübarizə aparırdı? Şah idarəçiliyinin devrilməsini, bir də idarə üsulunun qanunverici orqan. Oxu, oxu. Bir, dedilər ki, artıq 20-ci əsrin əvvəlləri Avropada bir çox dövlətlər demokratik bir üsula keçiblər, idarəçiliyə keçiblər. Biz hələ də monarxiya rejimindəyik. Yəni, şah idarəçiliyi ləğv olunmalıdır. Qanunverici orqan yaradılmalıdır. Bax, gizli cəmiyyətlər bunun uğrunda mübarizə aparırlar. Eynən gizli cəmiyyətlərdən Osmanlı deyən kimi hansı yadına düşdü? Yeni Osmanlı. Osmanlı. Bir də? Gizli cəmiyyət. İngiltərə. Yox, 1889-cu ildə yaradılan. Sənə Vəli Şərəf xanım kömək edəcək. Buyur, Vəli. Bir ay, mən əlimi qaldırmışdım, dediz. Axı, yadında olmalıydı sənin. Bir adın mən deyim, digər adın səndir. İttihat və tərəqqi. Və ya gənc türklər. Nə var uşaqlar bunu bilməyə?
Ha, 20-ci əsrin əvvəllərində bir də biz sizinlə Rusiyada keçirilən inqilabı yadımıza salmışıq, öyrənmişdik. Demişdik ki, Türkan, Rusiyada baş verən inqilab, Şimali Azərbaycandakı fəhlə hərəkatları, xüsusən də mazut konstitusiyası, Cənubi Azərbaycana, Qacariyyə dövlətinə də təsir göstərdi. Nəticədə, Rusiyada inqilabın yadına salsan, 1957-ci ilə inqilabından sonra hansı ölkələrdə inqilablar baş verdi Rusiyanın təsiri ilə? Qacarlar ve Osmanlıydı. Biri də 1911-13-cü illərdə. Hansı dövlət idi? Çin mi dedin? Xeyr. Çində. Yadınıza saxlayın ki, Rusların təsiri nəticəsində Çində, Qacarlarda, Osmanlıda. Artıq, bax bu gördüyümüz inqilablar başladı. Türkan, yadımıza salsan Rusiyanın harada? Qacarlar arasında. Qacarlar da 20-ci əsrin əvvəllərində baş verən inqilab. Neçənci illər əhatə elədi? İlk 10 illiyində başlamış inqilab. 1957. 5-11-ci illər. 1905-ci ildə biz bir daha hansı ölkədə inqilabın başlandığını demişdik? Rusiya. Doğrudur. İnqilab baş verirsə, mütləq bu inqilabın baş verməsi üçün səbəblər lazım idi. Bəs səbəblər nə idi? Xalqın tələbləri. Xalq nəyi tələb edirdi? İstəyirdilər ki, konstitusiya qəbul edilsin, parlament çağırılsın, bir də xarici təcrübələr məmurlar ölkədən qovulsun. Əla, doğrudur. Biz konstitusiyanı necə adlandırırıq Cənubi Azərbaycanda? Məşrutə. Məşrutə. Ona görə də bu inqilab tarixdə necə yadda qaldı? Məşrutə hərəkatı. Məşrutə hərəkatı və məşrutə inqilabı. İnqilab deyiriksə mütləq münasibəri. Biz bunun rəhbərlərini də yadda saxlamalıyıq. Görək 1907-8-ci illərdə. Xüsusən də ön plana çıxmış şəxslər. Kimlər idi? Nasbəri, sən Sərdari Milli, Salari Millini xatırlamasan? Mən Sərdari Milli ilə Bağır xan idi və Səttərxan idi. Birinci Səttərxan 20 minə yaxın burada dəstə yığır. Dəstəyə həm də Səttərxan da, Səttərxanın köməkçisi Bağırxan buna qoşularaq birlikdə orada üçün qaldı. Deməli, Səttərxan, Bağırxan, bunlar oldu inqilabın rəhbərləri, inqilaba başçılıq eləyənlər. Həm də fədai dəstələr də yaradılmışdı. Bəs yaxşı, nə zaman üsyançılar, bir üsyanın başlaması üçün, inqilabın başlaması üçün bir də bizə qığılcım lazım idi. Qığılcım nə oldu bəs? Mən 1905-ci ildə dekabr ayının 12-sində vermişdim. Burada da eyni dövr idi də bunun başçısı. Deyir ki, yəni qəndin qiyməti qalxmışdı da. Buna görə də bir bəhanə gəzirdilər. Paytaxtda da 17 dənə taciri buna görə də həbs etmişlər də, tutmuşlar bunları. Buna da qığılcım olmuşdur. Yerli tacirlər tutdular. Xarici tacirlərə, xarici məmurlara qarşı heç bir iş görülmür. Ancaq yerli tacirlərin səsi boğulur. Bu da inqilabın başlaması üçün bir qığılcım oldu. Biz həmişə yadda saxlayırıq. Bir, inqilabın başlaması üçün, üsyanın başlaması üçün bəhanə, səbəblər. Bəhanəni də dedik, səbəblərimiz də bayaqları təkrar eləmişdik. Hə, deməli, burada sən deyə bilərsənmi, Nazpərim, kimlər iştirak eləyirdi həmin inqilabda? Sadəcə tacirlər mi, sənətkarlar mı, yoxsa? Mən bütün yerdə əhali də ona bütün təbəqə. Hamısı bərabər idi. Doğrudur. Bütün təbəqə nəyə görə deyirik? Çünki hamı xaricilərdən cana doymuşdu. Hamı şahdan, şahın qanunsuz hərəkətlərindən cana doymuşdu. Ona görə mübarizə aparırdı. Bəs yaxşı, Aysun bizə deyəcəkdir. Aysun xanım, kameranı açın. Aysun, vəli. Bircə mən Nazpəri icazə vermişəm. Çünki Nazpəri interneti zayıfdir. Hə, Aysun bizə deyilsin görə, nə zaman Müzəffərəddin Şah, bax, üsyançılardan qorxaraq konstitusiya haqqında, hətta parlamentin çağırılacağı haqqında fərman imzalayır? 1907. Ayın tarixini nəzbərdən bilməliyik. 1907. Yox, 1907 yox. Hələ inqilab 1905-də başlayıb da. 1905-ci ilin elə... Avqustun 5-də. Bax, bunların hamısını bir-bir əzbərdən bilmək lazımdır, Aysun. Onu kitabında işarə elə, 1905-ci ilin avqustun 5-də. Üsyançıların təsiri ilə Müzəffərəddin Şah imzalayır həmin fərmanı. Amma bir şey var ki, oğlu hakimiyyətə gələn kimi həmin fərmanı tanımayacaqdır. O zaman, oğlu nə zaman hakimiyyətə gəldi? Məhəmməd Əli Şah. 1906.
Bax, 1906-cı ilin dekabr mövsümündə Konstitusiyanı müzəffəriyyətli şov ölüb gedirdi onsuzda. Konstitusiyanı imzaladı. Dedi ki, mən sizə Konstitusiyanı bəxş elədim. Amma 1907-ci ilin yanvarında hakimiyyətə gələn kim Konstitusiyanı tanımaqdan imtina etdi? On oğuldan mənim. Adı nə idi? Məhəmməd Əli Şah. Bəs yaxşı, deyə bilərsən mi? 1905-11-ci illər inqilabının gedişatında axı Konstitusiya qəbul olunmuşdu. Bu Konstitusiyanı kim qəbul edir? Məhəmməd Əli. Sonradan xalqın tələbi ilə, hətta deyir, əlavələrlə birlikdə imzalamağa, qəbul etməyə məcbur oldu Məhəmməd Əli. Keçə bir də bizim burada nümayəndəli seçkili orqanlarımız var. Cənubi Azərbaycanda nümayəndəli seçkili orqan necə adlandırılır? Hayır, şura. Nümayəndəli seçkili orqan. Bəli, sənə kömək eləsin mi? Bəli, Şərəfxanlı, buyur. Əncümən deyirsən, deyim. Bəli, əncümənlər deyirəm. Baxın, əncümənlər qanunverici hakimiyyətdir. Bunlar nümayəndəli seçkili orqan, yəni seçim yolu ilə buradakı iştirakçılar seçilir və qanunverici orqandır. Məsələn, bəli, biz Rusiyada da demişdik, inqilabın gedişatında çar məcbur olur qanunverici orqan çağırır. Orada qanunverici orqan necə adlanırdı? Əla, Duma adlanırdı, doğrudur. Bəs yaxşı, bax, indi biz Təbriz əncümənin yaradıldığını gördük. Bəs yaxşı, o əncümənin tabeliyində hansı yeni idarələr yaradılmışdı? O, ədliyən, maliyyə olanlar deyirsiniz. Bəli, onlar deyirəm. Sən ədliyə idi. Nə işlərə baxırdı, bunlar da bilmək lazımdır. Ha. Maliyyə, aldığından məlum olduğun kimi? Vergi toplama işlərinə. Maliyyə işlərinə baxdı. Sonra ədliyə var, nəzmiyyə var. O, nəzmiyyə qayda qanunlara müzət edildi. Bəs ədliyə? Ədliyəni bilərsən, ədliyə müasir dövrümüzdə olduğu kimi. O, ərzə şikayətlərə baxmaq. Bəli, düzdür, ərzə və şikayətlərə baxırdı. Bir də xüsusi komissiya yaradılmışdı. Bu nə məqsədə yaradılmışdı? Yəni, taxıl ehtiyatı yığdılar, acilik filan olanda, yəni, onu qarşılamaq üçün. Almaq üçün. Hə, bir də yadımıza salırsan, müharibə dövründə, yəni bu daha doğrusu inqilab dövründən söhbət gedir. İnqilab dövründə əlavə vergi olaraq, şey, müharibə xərci adlı vergi. Bəli, varlılardan toplanmışdı müharibə xərci. Bunu yadımıza saxladıq. Bir də yadına salsan, Osmanlı sultanlarının hansı ordu üçün xüsusi xəzinə yaratmışdı? Çünki Səlim. Əla, düzdür, Səlim idi. Müharibə xərcini və ordu üçün xəzinəni yadımıza saldıq. İndi bizə bir də Aysel desin görək. Aysel xanım, Müzəffərəddin Şah ölüm yatağındaykən nə zaman konstitusiyanı imzaladı? 1906-cı ilin avqustun 5-ində. O fərman idi konstitusiya haqqında. Mən deyirəm, konstitusiyanın özünü nə zaman imzaladı Müzəffərəddin? Ölüm yatağında, ölüb gedirdi artıq. 1907-də. 6-cı ilin dekabrın 30-unda. Hə, bəs yaxşı, həmin konstitusiyanı tanımayan şəxs kim oldu? Oğlu. Kim idi? Məhəmməd Əli Şah. Doğrudur. Mənim buradan nə lazımdır? Bax, Məhəmməd Əlinin bu konstitusiyanı tanımaması nəyə gətirib çıxardı? Əhalinin narazılığına. Böyük bir narazılıq. Harada üsyan, ilk üsyanın gedişatında, inqilabın gedişatında ilk silahlı üsyan harada baş verir? Təbrizdə. Nə zaman? 1907-ci ildə. Aynı tarixi də var. ...1907-ci ilin... Bax, bunu əzbərdən bilməlisiniz, ha? Bir şey deyilə. Hə, fevralın 8-ini yatma salmadım, Aysel. Banu sənə kömək elədi, bax, ondan ağladı. Mən getmişkən bir baxardım, bir işarə eləyərdim o fevralın 8-ini. 1907-ci ilin fevralın 8-ində. Baxın, əslində, inqilab 1905-ci ildə başlayıb da. Amma 1907-ci ilin fevralın 8-inə qədər hələ ki etiraz edirlər, küçələr axışırlar. Hətta bizim burada bir etiraz formamız var. Hə, kim deyə rəsil, dinç etiraz formasıdır. Cənubi Azərbaycanda müxtəlif obyektlərin, belə deyim, dinim idarələrin qarşısında, dövlət idarələrin qarşısında oturaraq etiraz etmək. Bunun digər adı? Bəstə oturmaq. Bəli, bəstə oturmaq. Hə, bax, sizin kimi əvvəlki illərdə məzunlarım vardı. Deyir, daim əlim, nə qəşəng etiraz deyil. Otur, qəşəng orada ye, iç, kef elə, istirahətini elə, həm də etiraz eləmiş o.
Bu bəstə oturmaq. Hələ ki bəstə otururlar, etirazı bu cür formada eləyirlər. Amma elə ki Müzəffərəddin imzaladığı konstitusiyanı Məhəmməd Əli tanır, bu zaman əhalin artıq səbir kasası dolur. Küçələrə axışır və 1907-ci ilin fevralın 8-də silahlı üsyan baş verir. Həmin silahlı üsyanın nəticəsini bizə Vəli Mirzəyev desin görək. Həmin silahlı üsyan nəticəsində qalib gəldim, yoxsa məğlub oldumu? Şəhərdən qovuldum. Təbrizdən qovuldum. Kim, kim? Şahın nümayəndələri. Bəli, düzdür. Bir də əncümənin əlinə keçdi də hər şey. Hər şey. Yəni? Əyalət. Hə, baxın, uşaqlar, bunu hakimiyyət əyalət əncümənin əlinə keçir. Bu, bilirsiniz nə deməkdir? Artıq Cənub Azərbaycanda, Təbrizdə şahın nümayəndələrin əl-ayağı kəsildim. Hamısını qovdular. Əyalət əncümənlərinin də bunlar artıq nə zaman yaratmışdılar? O 1905-ci ilin avqustun 5-də şah fərman verdikdən sonra yaratmışdılar. Konstitusiya, sonra Milli Məclis haqqındakı fərmandan ilhamlanıb belə deyim yaratmışdılar. Artıq üsyançıların əlinə keçdim. Mütləq bax bu hadisəni yadınızda saxlayırsınız ki, 1905-ci 7-ci fevralın 8-dəki Üsyandan sonra Cənubi Azərbaycanda hakimiyyət əyalət əncümənin əlinə keçir. Yəni Cənubi Azərbaycan Təbriz əyalət əncümənin əlinə keçdi. Hə, bir də artıq Cənubi Azərbaycanda dəfələrlə inqilab baş verir. Üsyançılar Cənubi Azərbaycanın müstəqilliyinə və ya muxtariyyətinə çalışsalar da həmişə xaricilərin köməyi ilə ya Qacarlar ya Pəhləvlər üsyanı yatırmış olubdur. Məsələn, sən mənə burada nə edirsən? Lyakhov. Lyakhov kim idi? Bu 1908-ci ildə kimlərin nümayəndəli orqanlarını atəşə tutur? Rus zabiti idi, Kazak briqadasının köməyindən. Düzdür. Tehran. Uşaqlar, bir şey deyim ki, baxın, Türkmənçay müqaviləsindən sonra Qacarlar həm də Rusiyanın təsiri altına düşür. Niyə? Çünki Rus-Kazak dəstələri burada müəyyən, hətta yadınızda da biz demişdik, təzminatın ödənilməsinə qədər burada qalmalıydı. Düzdür, 2 ilə təzminatı ödəyirlər, amma yenə də Rus-Kazak dəstələri burada, Şahın qvardiyası burada saxlanmaqdaydı, yəni Çarın daha doğrusu. Lyakhovdan kömək istədi Şah, yəni Məhəmməd Əli Şah. O da Azərbaycan əyalət nümayəndə Təbrizdə, Tehrandakı məclisi Azərbaycan nümayəndəliyini atəşə tutur, Təbriz nümayəndəliyini atəşə tutur. Əslində, kitablardan o hissə çıxarılıbdır. Burada bir hadisə baş vermişdi. Artıq üsyan ki, 1907-ci fevralın 8-də üsyan baş verdi. Bu üsyandan sonra qalib gəldikdə artıq hər kəs bir növ rahatlaşmışdı. Amma üsyanın gedişatında son məqamda Sardar Emirli, Salar Emirli adlandırılan Səttar xan və Bağır xan bütün Təbriz küçələrində, Təbriz eyvanlarına, yəni evlərin eyvanlarına ağ bayraq asmışdılar. Ağ bayraq artıq dediyim inqilabın sona çatdığını göstərirdi. Amma bir gecənin içində bütün ağ bayraqları qırmızı al bayraqlarına əvəz edirlər və nəticədə inqilabın geniş daha çox alovlanmasına gətirib çıxarır bu. Bu deməkdir ki, yəni biz təslim olmuruq. Biz əyalət, nə olsun ki, Cənubi Azərbaycanda hakimiyyət əyalət əncümənin əlinə keçdi. İnqilabı daha da davam etdiririk. Şahın idarəçiliyinə qarşıyıq. İdarə sulun dəyişilməsini tələb edirik. Hə, bir də mənə nə lazımdır? Bax, buradan Səttar xanın fədailəri dedi ki, Şahın bütün nümayəndələrini Təbrizdən təmizləyir və Təbrizdən qaçan şəhər valisi kim oldu? Məhəmməd Əli Şah. Məhəmməd Əli Şahdır. Təbrizdə onun valisi kim idi ki, üsyan zamanı qaçmışdı? Kim sənə kömək edəcək? Səməd xan. Hə, bax o Səməd xan. Vali Səməd xan. Sən bizə deyə bilərsənmi, vəli? Bir dəfəndə Təbrizdə valiyə qarşı üsyan baş vermişdi. Vali qaçmışdı şəhərdən. Bu neçənci illər idi? 1891. O 91 Talbot üsyanı idi. 72-də. Hə, 72. Bəli. 81-ci illər, 72-81 ilə 1905 11-ci illər inqilabının gedişatında oxşar cəhət hər ikisində Təbriz valisi Təbrizi tərk eləmişdi. Bir də mənə nə lazımdır buradan? Səttar xan, Bağır xan. İnqilabın gedişatında Təbrizdəki üsyan zamanı. Üsyanı idarə etmək məqsədlərlə yaratdı? Hərbi şura. Düzdür. Türkan, hərbi şuranın yaradılması bundan əvvəl keçdiyimiz hansı üsyanla oxşardı? Qubadlı üsyan.
Əla düzdü, Quba Hüseynli oxşardı. Bunlar da yadımıza saxladıq. Bir də burada Türkiyəni yadına salarsan Səttar xan Bağırxanın köməkçiləri necə adlanırdı? 20 minə yaxın onların köməkçiləri var idi ki, üsyançılar. Fədai dəstələr özlərini fədai edən azadlıq uğrunda, vətən uğrunda. Bu fədai dəstələrin yaradılması 1905-1917-20, yəni Səttar xan Bağırxanda, Xiyabanidə, Pişəvərdə hamısında oxşar cəhətdir. Nasper nəsəl qaldırıb? Buyur, Nasper, nəsə sözün var? Mənim hərbi şuran yaradılması 1837 Quba, 1908 təbii, bir də 1925-də Gəncəyə üçün oxşar deyil. 25 dedin, yox. 1920, May 25-i Gəncə. Hə, sonra bir də keçin nəyə? Mən dedim. 20 dedin, mən 25-i işdim. Türkiyəm isə desin, görüb bir dəndə hərbi şura 1919-cu ilin iyunun 16-sında Gürcistanla müqaviləmiz alan zaman orada müqavilənin də gedişatında hərbi şura yaradılıbdır. Hə, Türkiyən xanım desin görək, Şimali Azərbaycandan çox ciddi izləyirdilər həmin Səttar xan Bağırxan hərəkatını. Yadımıza salaq görək, kimlər kömək elədi, maddi yardım elədi bu üsyana, inqilaba? Hacı Zeynəddin Tağı. Doğrudur. Və bəs yaxşı, bir də mənəvi dəstək olanlar var idi bunlar? Təzə Həyat, Molla Nəsrəddin, İrşad qəzetləri. Qəzetləri idi, doğrudur. Ümumiyyətlə, bu inqilaba ilk yardım eləyənlər kimlər olmuşdu? İlk yardım eləyənlər. İnqilabın kim deyə? Qonşu ölkələrə, kəsbkarlığa gedənlər. Baxın uşaqlar, onu belə işarə eləyin. Qonşu ölkələrə, kəsbkarlığa və hətta müvəqqəti iş dalınca gedən şəxslər, İran təbəələri, Qacar təbəələri. Cənubi Azərbaycandan demişdi, yadınızdadır, Şimali Azərbaycandan neft sənayesində işləməyə gələnlər var idi. Və xüsusən də onlar kömək eləmişdilər. Hə, şah gördü ki, artıq Türkiyən öz başına qarşısını ala bilmir. O zaman hansı dövlətlərlə müqavilə imzalayır üsyanı yatırmaq üçün, inqilabı yatırmaq üçün? 1909-cu ildə İngiltərə və Rusiya ilə ittifaq edilir. Doğrudur. Bir də Nasbəri bizə deyəcəkdir. Nasbərim, hansı yolla şah inqilabın tərəfdarlarını, inqilabın başçılarını zərərsizləşdirir? Hilə yolu ilə. Halaldı düzdə, hilə. Məsələn, hansı hiləni işlətdi? Birinci oradan rəsmi nümayələr göndərmişdi. Rəsmi nümayəndələr göndərməsin. Bundan sonra da Səttar xana bağlıqdan buraya dəvət edib danışıqlar. Onları danışıqlar apardılar. 1910-cu ildə də Səsinin yarısını işitdik, yarısını işitmədik. 1910-cu ilin martı. Bax, bunu ayların hamısını bilmək lazımdır. Kimlər çağırıldı Tehrana? Aysun? Mənim başçı istəyirəcək, Yezovit Polbaçı bir də sən şəhər var, Aşqabad, oradakı konsulluq var, dağın adamlar çağırmışlar. Yox, mən nə deyirəm, sən nə deyirsən? Biz kim çağırmışlar? 1910-cu ilin martında. Buyur, Aysin. Tehranın rəisi oradan... Bəli, Səttar xan və Bağır xan. Bax, bunu soruşuram, Aysun. 1910-cu ilin martında Səttar xandan Bağır xan hara çağırıldı Tehrana? Güya ki, nə məqsədilə çağırılıbdı, Aysun? Güya ki, fədailəri təşkilat edirdilər. Danışıqlar aparmaq. Gizli məqsədləri nə idi? Fədailəri təşkilat etmək. Adını qoydu ki, danışıqlar aparmaq istəyirəm, buyurun, gəlin Tehrana. Bəs yaxşı, Tehranda onlar necə qarşılandı? Yaxşı qarşılanmışdı, həm şahın özü qarşılanmışdı qonaqlarla deyil. Deyir ki, hələ heç kəs Tehranda bu cür qarşılanmamışdı. Hələ heç kəs Tehranda bu cür xoş, belə deyim, əhval ruhiyyənlə qarşılanmamışdı. Səttar xan, Bağır xanı əhali bu cür sevirdi. Onlara parkda ilk olaraq atəş açan kim oldu? Bəli, deyə bilərsən mi? O Yeprimdi. Yeprim kimdi? Hansı millətin nümayəndəsidir? Erməni. Erməni. Kim olacaq? Bu mənfurluğu eləyən kim ola bilər? Deyir ki, heç kəs onları əl qaldırmaq istəmədiyi üçün ancaq erməni quldurundan istifadə edirlər. Yeprim Davityan üzərinə hücuma keçir. Hə, deməli, buradan biz yadımıza saldıq ki,
1910-cu ilin martında Şahın fədai dəstələrini Tehrana dəvət etməkdə məqsədi nə idi? Əsas məqsədi? Yəni onları tərk silah etmək. Bəli, fədai dəstələrini tərk silah etmək. Və sonra nələr baş verdi? Hansı amillər vadar elədi ki, Səttarxan tabi olsun Şaha? Döyüşdə xeyli mühacir öldürüldü. Səttarxan özü yaralandı və evdə ustalı oldu. Sonra, hə, deməli, burada qırğın baş verməsində, əhali qırğını qorumaq üçün məcbur silahı yerə qoymağa məcbur olmuşdu. Bir də bilirdi ki, İngiltərə Rusiya kömək eləyəcək. Əslində, qacarlar tək başına mübarizə apara bilməzdi. Xaricilərin köməyini gördükdən sonra o da məcbur silahı yerə qoymalı oldu. Bir də mənə nə lazımdır? Bəs üsyancı şah dəstələri hansı bəhanənin Təbrizə daxil olur? O, xarici təbələr qorumaq məqsədi. Doğrudur. Onda Aysel bizə deyəcək, nə zaman xarici təbələr qorumaq adı altında daxil oldu şah qüvvələri Təbrizə? 1911-ci ilin dekabrında. Doğrudur. Və bununla da İnqilab yatırılmış oldu. Doğrudur, inqilab yatırılmış oldu. Buradan inqilabın yatırılmasını yadımıza saxladıq. Bir de inqilabın yatırılmasında, İran Burjuva inqilabının yatırılmasında kimlər rol oynadı? Ruslar. Məsələn, nə zaman onlar Tehranda Azərbaycan nümayəndəliyinə ateş açmışdılar, tutmuşdular? İlyaxov. 1908-ci ildə axbayaqlar dedik. 1908-ci ildə. Baxın, uşaqlar, buradan xronologiyanı yadda saxlayırsınız. Birinci dünya müharibəsi illərində həm xronologiya, həm adlar önəmlidir. Elə mövzular var ki, oradan mütləq xronologiyanı sual verirəm. Çünki bilirəm ki, buradan əsas xronologiya düşür. Elə mövzular var ki, mahiyyət düşür. Hə, indi buradan oxşar fərqli cəhətləri var. Məşrutə inqilabına, Rusiyadakı inqilabın. Bunu başa düşəcək şey deyək. Məsələn, Vəli Mirzə Evlisin görək, həm Rusiyadakı birinci burcu inqilab, həm də ki, qacarlar arasındakı birinci burcu inqilab. Neçənci illərdə başladı hər ikisi? 1905-ci ildə başladı. Düzdür. Bəs yaxşı, hər ikisinin gedişatında deyir ki, seçkili nümayəndəli orqan yaradıldı. Məsələn, bunlar hansılar? Dedi. Deyə, ay, Vəli, deyə. Dumaynan əncümən. Bəli, Dumaynan əncümən, doğrudur. Sonra bir də deyir ki, Türkan, hər ikisinin gedişadında şah və ya çar güzəşlərə etməli oldu. Məsələn, hansı güzəşlər eləyibdir çar, hansı güzəşlər elədi burada Məhəmməd Əli Şah ya da Müzəffər Əddin Şah? Sən onu fikirləş, bircə dəqiqə. Evet. Hə, Türkan deyə bilərsən mi? Qacarlar da əsasən konstitusiyanın qəbul edilməsi, seçkilərin seçilməsi yaradılması ilə bağlı fərman verilir. Hə, düzdür. Məsələn, Rusiyada Çar 1905-ci ilin 17 oktyabrında hansı güzəşt elədi? Manifest. Bəli, manifest. Həmin manifestdə hansı azadlıqlar vermişdi xalqlara? Söz, mətbuat azadlığı, ana dilini qəzet, məktəblər açmaq. Doğrudur. Söz, mətbuat, vicdan azadlığı, sərbəst toplaşmaq deyirsən. Bir də, uşaqlar, 1905-ci ilin dekabrında da bir fərman verdi ki, Türkan, bu fərman hansı qurumun çağırılmasından bağlıydı? Duma. Geçən dəfədən dedim ki, dumaların çağırılmasına bağlı fərmanın xronologiyada düşür. Ona görə yadınıza saxlayın. 1905-ci ilin dekabrında çar fərman verdi dumaların çağırılmasına bağlı. Sonra bir də hər iki üsyan bildik ki, güc tətbiq etməklə yatırılır. Hər iki üsyan da 1907-1911-ci ildə başa çatdı. O zaman bir nəfəs alın ki, keçəcən Azərbaycan, Şimali Azərbaycan 1-ci Dünya Müharibəsi illərində. Bu mövzumuz da məncə maraqlı mövzudur. Hər kəsin diqqətini azdan çoxdan çəkmiş olar. Mədəniyyətimiz də az caydır. Məli, Difayət Partiyası 1906-cı il Əhməd bəy Ağayev tərəfindən başda yaranmışdı. Bəli. Hə, amma Difayət Partiyasıdır. Sonra digər partiyaların yaranmasıdır. İlləridir. Təzə və köhnə kitablarda çox dəyişdi.
Əvvəllər biz Qeyrət Partiyasını mətbə adlandırırdıq, indi partiya adlandırırıq. Hümmətim partiya adlandırırdıq, indi təşkilat adlandırırıq. Yəni təzə və köhnə kitablar arasında bir az belə deyim, olar ki, təzə və köhnə kitab testlərində də qarşına fərqli kimi çıxa bilər. Keçək nəyə? Bir rahat nəfəs alın. Bir də Batum konferansı 1918 mayın 11-də idi. Eşitmədim, nasıl bəli, təzədən bir edin? Batum konferansına mı? Hə, bəli. Batum konferansını izahını verəcəm. Batum konferansı nə zaman, niyə 11-də başladı, təkcə 11-də başlayıb, elə 11-dən başa çatdı, yox. İyunun 4-də həm də orada bir Batum müqaviləsi imzalanıb. Yəni, konferans bir gündən başa çatmır da, bir uzun bir müddət davam edir. Keçək müharibəyə. Kimdən başlayaq? Bu dəfə Nazpərdən başlayaq. Nazpər, biz Birinci Dünya Müharibəsi illərini keçmişik səndən. Birinci Dünya Müharibəsi nə zaman başladı, nə zaman başa çatdı? 1914-cü ildə başlamışdı, 1918-ci ilə qədərdi. Avqustun 1-də Antantanın üçlə ittifak arasında qədərdi. Avqustun 1-i mi yoxsa? Nə zaman başa çatdı? Almanya nə zaman təslim aktını imzalamışdı? 1918-ci yazımda idi o. 18-ci ilin noyabrın 11-də idi. Kompey meşəsində, Foşun vaqonunda Almanya təslim aktını imzalamışdı. Nə zaman? 1918 noyabrın 11-də. Bununla da müharibə başa çatmış oldu. Müharibənin amma gedişatında, müharibə Azərbaycanda, Azərbaycanda müharibə meydanına çevrildi mi 1-ci dünya müharibəsi illərində? Bəli. Xeyr, müharibə meydanına çevrilməyib. Yəni, hərbi məyatlar Azərbaycanda getməyib. Amma müharibə edən dövlətlərin planlarında Azərbaycan var idi. Bunlar yadımıza sal. Məsələn, burada bir-bir İngiltərə, Fransanın nə zaman Azərbaycanla bağlı planları ortaya çıxdı? Nə zaman onlar Azərbaycana meyil etdilər? Birinci Britaniya ilə Fransanın planlarında 1917-ci ildə idi o. Almanya planlarında da... Yox, bir cürə gözlə. Nəyə görə 1917 deyirsən? Onlar nə zaman Azərbaycandan, belə deyim, Azərbaycan onların diqqətini çəkdi? Rusiyanın neftini 83%-ın Bakıya ələ keçməsinə görə, yəni bunlar. Yox, bana biraz fikirlər. Müharibə vaxtı deyir, Azərbaycan nefti Rusiyanın 83% olan neftini ödüyürdü. Gör, 80%-dən çox. Nefti olan ehtiyatını, tələbatını Azərbaycan ödür. Deməli, Bakı nefti çoxdur. Bu, Bakı neftindən istifadə eləmək lazımdır. Niyə tək Rusiya qoyaq? Qoy, bizim də olsun, dedilər. İngiltərə və Rusiya, İngiltərə və Fransa neft amilinə görə Azərbaycanı meyil etdilər. Sonra, bir də Aysel bizə desin görək. Aysel, Almanya planları nə idi Azərbaycandan bağlı? Almanya planları burada... Üsyan qaldırmaq idi. Üsyan mı? Bircə dəqiqə, sən onu fikirləş, bircə dəqiqə, banyo baxıb gəldim. Bax, bax, oxu. Hə, indi görək Aysel xanım oxudu mu? Bəli. Oxuyun, oxuyun. Təkrarda biriniz kitaba baxasınız. Aysel, göndərdim testi işlədin mi? Vəli Mirzəyev, göndərdim testi işlədin mi sınağı? Üç fən Azərbaycan dili, riyaziyyat, Azərbaycan ədəbiyyat tarix olan. Bugün işləyib göndərəcəm mən. Zülümlə işləyirlər. Elektron test. Ay, bala, bir bax gör, necə işləyirsən? İmtihanda Azərbaycan dili, ədəbiyyat, tarix üçündən bir yerdə nə qədər bal toplaya biləcəksən? Hamısı keçdiyimizdir elə. Bəli, hamısı keçdiyinizdir.
Hazır. Almanya'nın bağlı planlarını deyək. Bəli, Almanya müharibə dövründə Cənubi Qafqazla və gürcülərlə əlaqə saxlanmışdı. O bu dövrdə Rusiya güclənməsin deyə ona qarşı üsyanlar qaldırmaq istəyirdi. Xüsusən də gürcülər özünə tərəf çəkmişdi. Müharibə dövründə AXC mövzusunda falan deyəcəyik, gürcülər öz tərəfinə çəkməsindən danışacağıq. Müharibədə güclənmək üçün də Osmanlı dövlətindən istifadə edirdi, onun tərəfinə çəkirdi və bununla da Cənubi Qafqazda əsasında Azərbaycanda güclənmək istəyirdi. Mənə bir də bilirsiniz nə lazımdır uşaqlar? Testdə bu düşür, kitabda bircə cümlə ilə qeyd olunubdur ki, Şimali Azərbaycana Birinci Dünya Müharibəsi dövründə hansı dövlətlər siyasi və iqtisadi maraq göstərmişdi? Həm siyasi, həm də iqtisadi maraq. ABŞ-la İtaliya. Bəli, düzdür. Baxın, bircə cümlə ilə qeyd olunub, amma bunu mütləq yadınıza saxlayın. Deməli, ABŞ və İtaliya Azərbaycana həm siyasi, həm də iqtisadi maraq göstərirdi Birinci Dünya Müharibəsi illərində. Hə, indi bizə nə lazımdır? Birinci Dünya Müharibəsi dövrünü keçmişdik Aysel ilə. Hə, keçmişdik. Aysel, yadına salsan, Rusiya və Osmanlı cəhbəsində Birinci Dünya Müharibəsində ilk döyüş hansı döyüşüydü? Sarıqamış. Bəli, düzdür. Baxın, Sarıqamış döyüşü ilə artıq Sarıqamış döyüşünün də nəticəsini yadına sal. Rusiya qalib gəlmişdi. Bəli, Qafqaz cəbhəsi də açılmışdı həmçinin. Bəs yaxşı, Birinci Dünya Müharibəsi dövründə Rusiyanın Osmanlı dövlətinə qarşı hansı məqsədləri var idi? Osmanlı dövlətinin ərazisini bölüşdürmək. Həmişə ki, əbədi, əzəli planı. Osmanlını bölüşdürmək istədi, sonra... Həm də mən boğazları istəyirdim, əməyim. Bəli, boğazları. Bosfor və Dardanel boğazları. Bütün Avropa dövlətlərinin, Rusiyanın ən əsas göz tikdiyi yer idi. Sonra bir də Aysun, kimlərə, Osmanlı arasında yaşayan kimlərə muxtariyyət verilməsini tələb eləmək istəyirdi? Orada Osmanlı dövlətinin əlifbar, orada Osmanlı dövlətinə qarşı çıxan ruslar var idi. Yox, yox, Osmanlı içərisində yaşayıb da, Osmanlıya qarşı üsyan qaldıran, hətta biz demişdik. Buyur, Aysi. Hə, ermənilərə. Ermənilərə, bəli. Ermənilər qarxalanırdı ki, ruslara, ruslar bizə kömək edəcək, Osmanlı bizə muxtariyyət verəcək. Gələcəkdə də bu muxtariyyətdən istifadə edib öz dövlətimizi quracaq. Hə, belə, bunları yadımıza saldıq. Dövlət demişkən, bir də Vəli Şərəf xanı desin görək. Bəli, bax, Birinci Dünya Müharibəsi dövründə müstəqil Azərbaycan Respublikasının planı hazırlandı, xəritəsi çəkildi. Həmin xəritəni Ənvər Paşaya təqdim edən kim olmuşdu? Vəli Şərəf xanlı. Kim demək istəyir? Vəli Mirzəyev, buyurdu. Fətəli xan Xoyski. Fətəli xan idi, yoxsa Fətəlinin qohumudur? Xoyskiyə baxdın, Fətəli də özündən əvvəl uydurdun, getdi. Buyur, Türkan. Aslan. Bəli, Aslan və Xoyski idi, doğrudur. Mənə də lazımdır, Vəli Şərəf xanlı. Burada Azərbaycan ərazisi ilə yanaşıb bir də hansı ərazilər Azərbaycan Respublikasının ərazisində daxil olmuşdu, edilmişdi? Gerek sahil ərazilər. Bəli, bəli, doğrudur. Bəs yaxşı, bir də hansı quberniyalar deyirsən, Azərbaycanda həmin vaxt hansı quberniyalar var idi? İrəvan, Bakı. Bakı, bir də? Yezovetpol. Bəli, Yezovetpol. Üç quberniya, bir də Dağıstan və Terek ərazilərdə daxil olmuşdu həmin xəritəyə. Hə, indi bəs yaxşı, Qafqazda hərbi əməliyyatları biz demişdik keçən dərsimizdə ki, bəli, Qafqazdakı Birinci Dünya Müharibəsində Qafqaz cəhbəsi, Qafqazda hərbi əməliyyatlar hansı döyüşlə başlayır? Yəni, Osmanlı Nəbəs ərisində olan döyüşdən. Adı? Sarıqamış. Sarıqamışdan başladı. Sarıqamışda türklərin məğlub olma səbəbləri? Yəni, havaya uyğun olmam. Yəni, havanın soyuq olması, təhsilatın zəyv olması. Bəli. Ümumiyyətlə, uşaqlar, keçən dərsimizdə də demişdim ki, bax, Anadolunun həmin hissəsində hətta bəzi vaxtlarda, bəzi illərdə mənfi 42-yə qədər temperatur aşağı düşür. Ən soyuq olan bölgədir. Ruslar o soyuğa alışmışdılar, çünki onlar soyuq bir iqlimdən gəlir. Amma türklər o soyuğa alışmamışdılar. Kifayət qədər təhcizatla, yəni qış təhcizatıyla malik deyildi ordusu. Bir çoxlar da Ənvər Paşanı günahlandırır Sarıqamışdakı məğlubiyyətə görə. Hə, bir də burada
Həmin dövrdə Qafqaz cəbhəsində Rusiya kimlərdən ibarət dəstə yaratmışdı Osmanlıya qarşı vuruşsun? Gürcülərdən, ermənilərdən. Ermənilərdən ibarət. Uşaqlar, Sarqamış döyüşündən Qafqaz cəbhəsi açılır, Ərzincan müqaviləsindən başa çatır Qafqaz cəbhəsi. Ərzincan müqaviləsini gələcək dərsimizdə keçəcəyik biz. Vəli Mirzəyev artıq Osmanlı canı doydu bu ermənilərin əlindən. Fikirləşdi ki, bu erməniləri küllü kifan eləyim buradan hamısını başqa yerə, başqa bir bölgəyə köçürüm. Bu köçürmə ilə bağlı nə zaman əmr verir? Köçürülən ermənilər hansı ölkələrdə məskunlaşdırılır? 1905-ci ilin yayında. 1915-dən danışırıq. 1915-ci ildə. Birinci Dünya Müharibəsinin içində də demişik. Bax, burada da oxuyubsuz. Şərqi Anadolu deməli. Türkiyən qoy sənə kömək eləsin. İraq, Suriyə, Livan. Bəli, İraq, Suriyə, Livana köçülməli idi. Bir də köçülməklə bağlı qərar da var burada. Hətta keçən dəfə demişdim, amma göstərməmişdim şəkili. Ermənilər həmin o Ərəfədə orada yaşayan türklərə, Anadolu'da yaşayan türklərə qarşı bir soyqırımı həyata keçirirlər. Həmin soyqırımın müasir günümüzdə hansı ama bir dəyinlə soyqırıma məruz qalan insanların dediyim xatirəsi yad olunur? Iğdırda. Iğdırda bir xatirə kompleksi ucalıbdır. 1915-ci, bax, biz bunları keçmişdik axı. Aprelin 24-də ermənilərin köçürməsindən bağlı əmr verilir. May ayının 27-sində həmin köçürmə həyata keçirilir. Köçürülən zaman ermənilərin əksəriyyəti kürdlər tərəfindən bir qismi, ha, bircə qismi məhv olur. Bunun da adını qoydular ki, bəs bizi türklər məhv elədi, soyqırıma məruz qoydu. Gecək nəyə? Birinci Dünya Müharibəsi dövründə, Vəli Mirzəyev, Birinci Dünya Müharibəsi dövründə Rusiyanın tərkibində idik biz. Bəs Rusiyanın tərkibində azərbaycanlılar kütləvi şəkildə iştirak elədi müharibədə? Bəli. Neçə nəfər azərbaycanlı iştirak eləyirdi? 200 nəfər. 200 nəfərə yaxın. Bütün təbəqələrin nümayəndələri idi, yoxsa ali silkinin nümayəndələri idi bu 200 nəfər? Ali silkinin nümayəndələri. Nəyə görə? Həmin vaxt Rusiyada yəni çatışmırlar. Yox. Səfərbərlik yalnız yəni onlara verilirdi. Səfərbərlik yalnızca slavyanlarla bağlı verilmişdi. Neçənci il qərarına əsasən? 74-cü ildə. Bir də azərbaycanlılara güvənmirdi. Türkiyəm, bizi güvənmədiyinə görə orduya çağırmır. Əvəzində nə zamandan bəri hərbi vergi alınırdı? 1878. Biraz da fikirləş. 7-nə 8-25. Buyurun, Asperdi. 1887-ci ildə. Bəli, 87-ci ildən hərbi vergi almağa başladı. Ruslar bizdən adını da qoydu ki, mən sizə güvənmirəm. Yəni, ancaq Ali Müsəlman Sevkin nümayəndələrincə çağırırdı orduya. Bəs yaxşı, Türkiyən, Birinci Dünya Müharibəsi dövründə azərbaycanlılar can qoymuşdu həmin müharibədə. Artilleriyanın Allah adlandırılan şəxs? Yarabaş Kliski. Hansı şəhərin toplarla müdafiəsi ona tapışırılmışdı? Peterburg. Peterburg mu, Petroqrad mı? Petrograd. Petrograd. Nəyə görə Petrograd adlanırdı bu şəhər? Axı, Peterburg şəhəri idi. Yəni, Alman, Slavyanlar oranı ilə adlanır. Peterburg, əslində bu şəhər adı qoylanda 1703-cü ildə Peterburg, Avropaya pəncərə adlandırılmışdı. Burq, Almanca demək, şəhər deməkdir. Bu da Birinci Dünya Müharibəsində Ruslar Almanlara qarşı mübarizə aparır. Ona görə də Alman dilində olan Burq sözünü də öz dillərində Qrad sözünə əvəz elədilər. Petrograd adlandırdılar bu şəhəri. Birinci Dünya Müharibəsi dövründə Peterburqun adı dəyişdirilib Petrograd adlandırıldı. Burq Alman sözüydü, Alman sözünü bəyənmədilər. Özlərini Qrad sözünə əvəz eləmişdilər. Buyurun, Asperi. Yəni Peterburqla Qrad sözünün ikisinin mənası eyni sözdür, yoxsa başqa-başqa? Şəhər, ikisi də şəhər deməkdir. Burq Almanca şəhər deməkdir, Qrad Rusiya, Rus dilində şəhər deməkdir. Hə, bax, belə oldu. Petroqradın deməli toplarla müdafiəsi Allaha Şıxlınskiyə tapışırıldı. Uşaqlar, burada bir şey yadınıza saxlayın ki, tam artilleriya rütbəsi, Nasbəri, bəs tam artilleriya generalı rütbəsi kimə verilibdir? Tam artilleriya generalı rütbəsi. Səməd bəy Mehmandarova. Doğrudur. Artilleriya, hər ikisi artilleristdir. Hər ikisi həm Əlağışlınski, həm də Səməd bəy Mehmandarov. Nasbəri, bəs yaxşı, bu ad hansı qələbən, hansı əməliyyatdan sonra Səməd bəy Mehmandarova verilmişdi?
Mən 1914-də Lodz əməliyyatından sonra bəli, görmüşdüm. Lodz əməliyyatı. Həsən Səməd bəy Mehmandarov Almanlara Almanlar məğlub etmişdi. Məğlub edəndən sonra da buna zəkat vermişdi. Tam artilleriya generalı. Bir de onlara, bir de Səməd bəy Mehmandarova hədiyə verdikləri silah. İkinci Qafqaz kütləsi. Ah, Nasper, necə yadında saxlamayıbsan həmin o silahı? Üstü brilliantlarla bəzədilmiş. Deyir, üstü brilliantlarla bəzədilmiş. Ha, xüsusən də qeyd olundu. Brilliantlarla bəzədilmiş Georgi silahı ilə təltif olunmuşdu. Georgi silahı. Bəs yaxşı, müqəddəs Georgi orda dedik ki... Durur hadasa. Yəqin ki, durur. Onların hamısı bir... Axıcı dövründən sonra bir daha bunların adını çəkəcəm. Əlavə Şıxlınskini, Səbət bəy Mehmandarovu. Bunlar haqqında da çox danışacaq. Nə əcəb deyirsən, söküb satmayıblar üstündəki brilliantları. Hə, indi bunlar haqqında geniş danışacağım. İndi hal-hazırda danışmaq istəmirəm. Əlağa Şıxlınski, Səmət bəy Mehmandarov, Aysun, hər ikisi Rusiya yanaşı hansı dövlətlərin mükafatına layiq görüldü, fəxr adlarına layiq görüldü? Böyük Britaniya, Rumuniya. Hər ikisinə diqqətli olsan, Rusiya və Fransanın. Sən dediyin Böyük Britaniya, Rumuniya, Səmət bəy Mehmandarovudur. Mənə lazımdır... Sadəcə Rusiya və Fransanın mükafatına layiq görülən Əlağa Şıxlınski ilə Səməd bəy Mehmandarovdur. Sonra bir də, haradan bir başlayaq, bir də suallarımız verək. Aysun, deyə bilərsənmi, ikinci Nikolayın yeganə müsəlman yavəri adyuntatı kim idi? Əlağa Şıxlınski. Buyur, Vəli. Hüseyin xan Naxçıvanski. Bəli, düzdür, Hüseyin xan Naxçıvanski. Harada bu da Almanlar məğlubiyyətə uğratdı? Avstriya Macar qüvvələrinin məğlubiyyətə uğratdı. Bəli, deyə bilərsən mi? Visla çayında döyüşdə mənim. Bəli, Visla çayı sahindəki döyüşdə. Baxın, bizim bir Visla çayı sahili döyüşümüz var, bir də var Vilnius təması. Aysun, bəs Vilnius təmasında vuruşan kim olmuşdu? Aysun. Deyim mi? Buyur deyin Aslan. Ha ha. De görüm Aslan. Aysun. Feruha kayboluydu da. Bəli, Feruha kaybol. Aslan gelmedi ama diyorsun. Ha, indi geldi. Mənə nə lazımdı? Aysun, Feruha kaybol. Hansı ordena layık görülmüştü? Müqəddəs Georgi. Müqəddəs Georgi ordeni. İkinci dərəcəli Müqəddəs Georgi ordeni layık görülən kimdi? Paskeviç'iydi. Allah düzdü Paskeviç. Paskeviç ikinci dərəcəli müqəddəs Georgi ordeni, Fərğa Qaybov isə artıq bildim, əsas müqəddəs Georgi ordeninə layiq görülmüş şəxslərdir. Uşaqlar, keçən illər düzü o MİQ-in qəbulunda düşmüşdü Vilnius təması ilə bağlı. Vilnius Litvanın paytaxtıdır. Litvada harda yerləşir? Hansı dənizin sahilində yerləşir uşaqlar? Baltik. Baltik dənizi. Latviya, Litviya, Estoniya Baltik sahili ölkələrdir. Bəli. Testdə belə düşmüşdü ki, Birinci Dünya Müharibəsi illərində Baltikyan ərazilərdə vuruşmuş Azərbaycanlı. Bu, Vilnius səmasında vuruşan Azərbaycanlı Fəruha Qaybovdan söhbət gedirdi. Yəni, yadınıza saxlayın ki, Vilnius Litvanın paytaxtıdır, Baltikyan ərazidə yerləşir bu da. İlya Murmets 16 təyyarəsindən vuruşubdu. Bir də qoy Aysilimizə sual verək görək. Aysil, Azərbaycan tarixində ilk hərbi təyyarəçi... Aysel, ilk hərbi təyyarəçi. Naxçıvanski. Ay, uşaqlar, mən arada bir elə səbləşdirirsiniz. Bir, kamera məsələsində, ikincisi də cavab verə bilməyəndə. De görüm, Aysun. Fəruq ağa mənim. Fəruq ağa qaybol. Dəfələrlə testlərdə düşür. Bunu müddət yadınıza saxlayın ki, ilk hərbi təyyarəçimizdir. İkinci Dünya Müharibəsində də təyyarəçilərimiz olacaq. Məsələn, Hüseyin Bala, Adil, Züleyha, onları yadda saxlamaq lazımdır. Amma hələ ki, Fərğoğa Qaybovu keçmişik, ona görə bunu yadda saxlayaq diqqətlə. Aysel, Fərğoğa Qaybov harada vuruşdu? Yəni,
Venüs səmasında. Bəs Vizla çay sahilində vuruşan kim olmuşdu? Naxçıvanski. Bəli, Naxçıvanski olmuşdu. İndi geri qayıdaq. Bizim Birinci Dünya müharibəsində hansı hərbiçimiz xüsusi bir taktika yaratmışdı? Əlağışlıski. Bəli, necə adlanırdı bu taktika? Şıxlınski üç bucağı. Doğrudur, Şıxlınski üç bucağı. İkinci Dünya müharibəsində də cinahlardan zərbəni yaradan Həzi Aslanov olmuşdu. Hə, Nazbəri, de. Yani bir də Birinci Dünya müharibəsində ilk dəfə taktikadan istifadə olmuşdu, yoxsa yox? Bəli, bəli. Hansı döyüşdə? Döyüşdə sən desən? Döyüşü unutmuşdum. Kim deyər? Birinci Dünya müharibəsində. Buyur, Türkan. Ben tank dediyiz. Bəli, bəli. Tanklardan istifadə olunan. Somma. Əla, hal aldı qızma. Somma döyüşündə idi. Hə, buradan bunları yadımızda saxladıqsa, topoqrafımızı demədik. Vəli Şərəfhanı da bizə deyəcək, Birinci Dünya müharibəsində Azərbaycanlı topoqraf. İbrahim Ağavəkilov. İbrahim Ağavəkilov hansı təşkilatın yaranmasında iştirak etmişdi? Qeyrə. Türkanım deyəcək. Buyur, Türkan. Müdafiə. Hal aldı qızım. Müdafiə təşkilatı idi. Ziyadxanlı ilə birləşib Gəncədə müdafiə təşkilatı yaratmışdılar. İbrahim Ağavəkilov demişdim ki, bunu yadınıza saxlayın, Birinci Dünya müharibəsində bizə lazımdır. Bunlardan təkrar elədik. Bir də bizə lazımdır. Visla çayın dedik. Başqa nələrimiz? Vəli Şərəfhanlı, Səməd bəy Mehmandarov Rusiyaya yanaşı hansı ölkələrin hərbi ordenlərinə, mükafatlarına layiq görülür? Rusiya, Fransa. Sonra? Rumuniya. Bir də? İngiltərə. Böyük Britaniyanın hərbi mükafatına layiq görülmüşdür, doğrudur. Bir dedik ki, Petroqradın toplanma müdafiəsi kimə tapşırıldı? Naslanskiya. Yox, Ərəfəsində. Şıxlınski tapşırılmışdı. Şıxlınski müharibə Ərəfəsində hansı məktəbdə rəis təyin olunmuşdu? Rusiyada olan Rus artilleriyası. Artilleriya məktəbində bəli rəis təyin olunmuşdu. Baxım görüm, bunların hamısını dedikmi? Von Mackensin adını çəkmədi, amma Visla çayı sahilində olanı dedik. Hə, indi keçək bir də nələr? Uşaqlar, bu məlumatlar içərisində Mirzə Kazım bəy ilə Mir Əsəd Talışxanovlar ailəsində. Bax, bu ikisini mütləq yadınıza saxlayın. Mirzə Kazım bəy, bir də Mir Əsəd Talışxanovlar. Bax, bunlar da müharibə ərəfəsində vuruşmuş şəxslərdəndir. Adını yadınıza saxlayın. Onlar haqqında məlumat verilməyib, amma sadəcə adları verilibdir. Hə, keçək bir də bizim Vəli Şərəfxanlıya qoy, salam verim. Artıq müharibə dövründə biz bilirik ki, Rusiya sonlarda hansı müqaviləni imzalayıb müharibədən çıxır? San Stefano. Ay, Vəli. San Stefano nədir? Buyur, Vəli. Buyur, Mirzəyev. Bəli, Brest-Litovsk müqaviləsini imzalayıb müharibədən çıxdı. Vəli Mirzəyev, Brest-Litovsk müqaviləsi nə zaman imzalanıb? 1918-də. Ay, neçəsi? Avqustun martın üçündə. 18-ci il martın üçündə. Amma bu vaxta qədər ruslar artıq gördülər ki, müharibədə bəzi bir də rusların fəlakətli nəticələnən döyüş var idi. Bu hansı döyüş idi? Almanlar fikirləşirdi ki, biz bu ildə bu döyüşdən sonra rusları müharibədən çıxarda bilərik. Marna. Yox, yox. Kim yaradı? Bəli, bəli, düzdür. Galitsa, Galitsa. Qalitsa döyüşü 1915-ci ildə baş verən. Artıq ruslar təşvişə düşmüşdü. Ona görə 1874-cü il fərmanına zidd olaraq qeyri-millətlər də səfərbərliyə aldılar. Məsələn, Qafqazda bir süvari alay təşkil elədilər. Diviziya, Qafqaz süvari diviziyası. Bu nə zaman yaradılmışdı? 1914-cü ildə. Ayın, avqustun? Avqustun 14-ündə. Avqustun 23-ündə çox hadisə baş verib. Bunlardan biri də məhz bax budur. Bir çaldıran döyüşünü demişdik, rusların dərbəndi işğalı demişdik, sonra Qafqaz yerli diviziyasının yaradılması və s. Bunlardan biri də dedik, Qafqaz süvari alayıdır. Tərkibində Tatar süvari alayı var idi ki, yəni müsəlmanlardan ibarət. Onları necə adlandırırdılar? Vəhşi. Diviziya, bəli, vəhşi diviziya adlandırmışdılar. Vəhşi diviziyanın bağlı uşaqlar, burada bir neçə hadisə var, bunları yadda saxlamaq lazımdır.
Bir, onu deyirsən ki, bəli, bunlar müharibəyə gedən zaman imzaladığı sənəd necə adlanırdı? Qaba, yox. And içirlər. Antlı öhdəlik. Antlı öhdəlik. Antlı öhdəlik. Antlı öhdəlik demişkən, o bir yadımıza salsın. Kimsə antlı öhdəlik müqaviləmiz vardı. Bu neçəncə ildə kimlər arasında imzalanmışdı? 1904. Sən çox getdin. Bəli, hamı əl qaldırdı. Deyə bilər. 1804. Bir il səhv elədim. Buyur, Aysel. 1803. 1903-cündə. Aysel. 1803. Bəli, 1803-cü ildə. Zarbakənlə Ruslar arasında olan. Hə, keçək buradan atlı öhdəliyi artıq bildiniz. Özdə bilirsiniz ki, Türkiyəm bu atlı öhdəliyi imzalayıb, yəni Tatar süvarisinin tərkibində iştirak edən Azərbaycanlılar ki, var idi. Hə, bunlar silahı, sursatı, geyimini kim tələb təmin edirdi daha doğrusu? Özləri. Bəli, özləri. Bir də orada bir şəxs var idi. Yezavet Bulqubeniyyatı. Bəli, Fərux bəy Vəzirov. Doğrudur. Tanınmış bəylərdən idi. Bunlar silah sursatla təmin elədi. Sənin nələr yadımıza salaq? Bax, bu Tatar süvari layiqi var idi. Ha, antlı öhdəliyi imzalayıb getdilər. Müharibiyyət deyir. Hətta bunların içərisindən uşaqlar bir nəfər belə fərari olmamışdı, qaçan olmamışdı, geri addım atan olmamışdı. Bunların bir Brusilov hücumunu yadınıza saxlayırsınız. Nə zaman Türkiyənin Brusilov hücumunda iştirak eləmişdilər? 1916-cı ildə. 1916-cı ildə Brusilov hücumunu yadınıza saxlayırsınız. Testə düşən bir də buradan nə idi? Brusilov hücumundan əlavə. Konyolov qiyamı deyək. Bəs yaxşı, vəhşi diviziya sonradan hansı hadisədən sonra vəhşi diviziya buraxılır? Geralın qiyamından sonra. Karnilov qiyamına qarışdıqlarına görə. Qoy üçün bir şey deyim uşaqlar. Elə bir dövrdür ki, biz 1917-18-ci illərdən danışırıq, Rusiyanın özü bir çalxalanır. Çara qarşı bir üsyan baş verib, çarı öldürüblər 1917-ci il fevral ayında. Ona görə də bunlar da çara and içib getmiş adamlardır. Bilirsiniz ki, hərbiçilərin andı möhkəm olur. Onlar and içdilərmi? Artıq bitdi. Bunlar çara and içiblər, yəni çara sadiq insanlardır. Karnilov qiyamında iştirak eləmişlər. Karnilov qiyamında yenidən çar hakimiyyətini, Romanovlar hakimiyyətini bərpa etməyə yönəlmişdim. Hə, bəs burada Karnilov qiyamından iştirak elədiklərinə görə, hakimiyyətdə olan bolşeviklər, bax bu, Tatar süvari alayının nümayəndələrini, belə deyim, qovdu, işdən çıxartdı və yaxud da ki, bu Tatar alayını buraxmışdı. Hə, vəli, buyur. Kornilov Lənkəran Suyandakı dölü. Yox, Korniyakoydu. O başqadır. Qubernator idi. Bu, Karnilov qiyamı Çar hakimiyyətini yenidən bərpa etməyə yönəlmişdi. Burada da vəhşi diviziyanın nümayəndələri həmin Karnilov qiyamında iştirak edir, Çara dəstək olduğuna görə hakimiyyətdə olan bolşeviklər bu Tatar süvari alayından imtina edir, buraxmağa tələb edirlər. 1918-ci ilin yanvarın 1-də Tatar süvari alayı buraxılıbdır. Türkiyən, bəs yaxşı, onların mükafatlandırılması var. Mükafatlandırma zamanı niyə bir narazılıq oldu? Qeydin içərisində yazılıb da uşaqlar oxumuyursunuz bəs. Müqəddəs Georgi ordenində. Müqəddəs Georgi dərslər olur. Hə, oradan üstündəki deyil, oğlan şəklini biz müsəlman olduğumuza görə göyərçinlə əvəz edirlər. O da etiraz edir ki, Tatar süvari alayı nümayəndələr, biz quşçuğaz istəmirik, yenidən oğlan şəklini bərpa eləyin. Mənə nə lazımdır? Bir də Birinci Dünya müharibəsi dövründə iqtisadiyyat. Kimə sual verək? Aysuna sualımız verək görək. Aysun, Birinci Dünya müharibəsi dövründə bütün nə ilə bağlı sual verim sənə? Burdan bizə bir lazımdır neft sənayesinə təsiri. Birinci Dünya müharibəsi, Azərbaycan neft sənayesi necə təsir göstərdi? Aysun xanım, səni gözləyirik. Hələ bir axtar, baxın, necə təsir göstərir. Deməli, neftin emalı azalmışdı. Qazma buruqluğuna. Bir sözlə deyirsən ki, durğunluq böhranla əvəz olunur. Bütün hər kəs diqqətini müharibəyə yönətdiyinə görə, burada deməli, böhranla, böhran başlayacaq. Onsuz da... Hə, gəldi. 1900
1903-cü illər böhran ki vardı. Ha, ondan sonra bir durğunluq yaranmış, durğunluq da sonradan böhran əvəz olmuşdu. Çalışırdılar ki, müharibənin ehtiyaclarını ödəsinlər. Bir də mənə nə lazımdır? Böhranı yadınıza saxlayacaq. Bütövlükdə deməli, bütün sahələrə böhran, bütün sahələrdə böhran baş verdi. Bir də lazımdır. Burada Məmməd Əmin, daha doğrusu Tağıyevin toxuculuq fabriki var idi. Məsələn, Tağıyevin toxuculuq fabriki bağlandı həmin dövrdə. Keçən ya imtihanda qəbul olmayı ya da sınaqların birindən bu sual düşmüşdü. Xeyr, bağlanmır. Tağıyevin toxuculuq fabriki. Buyur, Asin. Uşaqlar, mənim səsim sizə doğru düzgün gəlmir, yoxsa nə? Toxuculuq fabrikinə sifarişlər olduğuna görə bağlanmır. Bağlanmır. Dövlət sifarişlərini yerinə yetirir. Yəni, müharibə üçün paltar, palaz lazım olan, nə bilim, ehtiyacları, tələbatı ödəmək üçün ora toxuculuq fabrikinə bir xeyli sifariş verilir dövlət tərəfindən. Deməli, toxuculuq fabriki bağlanmadı, ha, bunu yadınıza saxlayırsınız. Bir də lazımdır buradan, nə? Bütün tütün və duz məhsulları duz müəssisələri insara alınır. Dediklərimi yadınıza saxlayın ki, neft sənayesində böhran, Tağıyevin toxuculuq fabriki dövlət sifarişlərini yerinə yetirir, tütün və duz müəssisələri isə insara alınır. Bəs yaxşı, kənd təsərrüfatında Aysel, niyə, kənd təsərrüfatında niyə böhran baş verir? 1915-ci il qərardan, hansı qərardan sonra? Çünki 18-23 yaş arası azərbaycanlılar cəbhəyə aparılır, arxa cəbhədə işlədilir ona görə. Bəli, 30% əhali. Hə, kişi əhalisinin bu da 30% idi. Səfərbərliyə alınması. Deməli, səfərbərlik nə zaman imzalandı müharibə dövründə? 1915-ci ilin iyunun 15-də. Bax, 15-15, belə yadımıza saxlayırıq. 1915-15 iyunda səfərbərlik imzalandı. Buradan bizə lazımdır səfərbərliyin ilini dəqiq yadınıza saxlayırsınız, çünki xronologiyada bu düşür. Bir də kənd təsərrüfatına mənfi təsir etməsi düşür. Hə, artıq demək olar ki, müharibə dövründə hər bir sahədə böhran baş verir. Hətta Bakıda qadınlar niyə qiyam qaldırmış, Aysel? Nazbər, deyə bilərsən mi? Çünki sahibkarlar özlərindən ərzaqların qiymətini qaldırırdılar sinik şəkildə. Ərzaq çatışmazlıq, taxıl çatışmırdı. Nazbər, bizə deyəsin görək. Bax, bu 1916-cı il qadınların qiyamını Cənub Azərbaycanda baş verir, hansı qiyamla oxşar cəhət eləyərsən? Nazpəri. 18-18-ci Zeynəb Paşanın baş verir qiyam qaydırda. Bir də 18-ci Zərin Taç. 48-52-ci ilədə bəzi Zərin Taç. Ən əsasdır, niyə Zeynəb Paşa Süyanından oxşar cəhət edir? Həm gəlmir. Hə, indi gəlir, gəlir. Uşaqlar, Zeynəb Paşa ilə bu qadınların qiyamı, 16-cı il Bakı qiyamı, hər ikisi çörək uğrunda, hər ikisi ancaq qadınlardan ibarət idi. Buna görə. Gecə bir də Cənub Azərbaycanla bağlı bir neçə sözüm deyim. Amma Cənub Azərbaycanla bağlı biz bir daha keçəcəyik Cənub Azərbaycanı. Orada daha yaxşı dərk edəcəksiniz bir çox məqamları. Bir, buradan nə yadınıza saxlayırsınız diqqətlə. Nazbər, nə zaman Alman kapitalına məxsus Təbrizdə toxuculu fabrika açılır? Xalça fabrika açılır? Xalça. Neçənci ildə idi Nazbərin? 1912-ci ildə idi. Hə, düzdür, 1912-ci ildə. Hə, eşidirəm, eşidirəm. Bəs yaxşı, 1912-ci ildə bir dənə yadımıza salıq görək. Bakıdan Tiflisdən birləşdirən hansı rabitə çəkildi? Buyur, Vəli. Telefon xətti. Bəli, telefon xətti idi. Telefonla bu xalça şirkətini bir yadımıza saxlaya bilərik. Hər ikisi 1912-ci ildə idi.
Cənubi Azərbaycanla bağlı bir az qarışıqlıq olacaq. Bunu mən izahını verim sizə uşaqlarım. Birinci Dünya Müharibəsi dövründə, belə deyim, əslində qacarlar özlərini bir tərəf elan eləsələr də, amma özləri müharibə meydanına çevrilir. Necə? Bura Cənubi Azərbaycana Osmanlı qüvvələri yerdilir. Lakin Osmanlı 1915-14-15-ci illər Sarıqamış döyüşü var ha. 14-cü il dekabrın sonu, 15-ci il yanvarın əvvəlində məğlubiyyətindən sonra 15-ci il yanvarın əvvəllərində buradan Osmanlı qoşunları çıxdı. Əvəzində Rus qoşunları gəlir. 1915-ci il yanvarında Rus qoşunları yerləşdirildimi? Rus qoşunları isə 1917-ci il fevral Burjuva inqilabından sonra artıq Rusiyada çar rejimi devrilir. Ona görə Rus qoşunları buradan çıxır, tərk edir. Bundan istifadə edir İngiliz qoşunları bu dəfə gəldi bura. Cənubi Azərbaycana. Deməli, birinci Osmanlı, ikinci Rusiya, üçüncü İngiliz qoşunları Cənubi Azərbaycana yerdirilmişdi Birinci Dünya Müharibəsi dövründə. Bizə bir də naz dərsən, deyirsən nəyi? İngilislərin təhriki ilə kimlər Cənubi Azərbaycan türklərinə qarşı soyqırım elan etdi? Naz bərinin qulaqlığı heç onu düşünür. Erməni və Aysorlar. Hansı şəhərdə? Aynaz Fəli, sən o qulaqlığına yaman gir səs çatır. Sən səsiz 40-40 gəlir. Allahım, ne edək biz? Sənin internetini necə düzəldək? Urmi bəlası. Urmi bəlasını xüsusən diqqətdən yadınıza saxlayırsınız. 1918-ci ilin martın 21-də Cənubi Azərbaycanda, martın 31-də Şimali Azərbaycanda ermənilər Azərbaycanları qırıb, məhv edib. Görün, biz necə aciz millətik ki, eyni ildə, eyni ayda, həm şimalda, həm cənubda ermənilər bizə soyqırım elan ediblər. Bəs yaxşı Türkiyəm, Urmi bəlasında daha geniş, belə deyim, kütləvi xarakter almasının qarşısını kimlər alır? Daha çox insanın öldürülməsinin qarşısını alanlar kimlər oldu? Xiyabani'nin fədai dəstələri. Düzdür. Xiyabani bir dostlar. Bir Osmanlı dövləti. Düzdür. Burada oxşar cəhət var. Bunu gələn dərslərimizə sual verəcəm. Çünki hələ ki, burada bir çoxlarını keçməmişik. Sizin üçün belə fərqli gələcək. Tam başa düşə bilməyəcəksiniz. Keçək mədəniyyətlə bağlı suallarımızı verək. Vəlidən başlayaq. Vəli, biz demişdik ki, nə zaman ilk qəza ibtidai məktəbləri açılır? Rusiyanın, Çar Rusiyasının fərmanları. Şimali Azərbaycanda ilk 1929. Əla, fərman verildi. 29-da nə zaman qəza məktəbləri açıldı? İbtidai dövlət məktəbləri. 1929-cu ildə Şuşada. Nə zaman bu ibtidai məktəblər 6 illik pullu şəhər məktəblərinə çevrilir? 1872-də. Bəli, düzdür. 74-də. 72 düzdür. 74-də kənddə məktəb açılmışdı. 72-ci də bu 6 illik pullu şəhər məktəbləri neçənci ildə yuxarı və aşağı siniflərə bölünür? 1912-də. 12-ci ildə verilən qərara əsasən. Hə, bəs yaxşı. 1912-ci bunu yadımıza saxladıqsa, indi sizə nələrdən danışaq. Biz demişdik ki, məktəblər açılan məktəblər, 19-cu əsrin sonlarında açılan məktəblər oğlanlarla bağlıydı. Bəs yaxşı, bəli, nə zaman ilk dəfə Azərbaycanda ilk qız məktəbi açılır? Pulsuz qız məktəbi. 1902-də. 1902-də haradaydı Yezavet Bolda, amma bundan əvvəl 1901-ci ildə? Gəncədə. Bakıda. 1901-ci ildə Bakıda açılmışdı. Uşaqlar, bununla bağlı qısa bir şey deyim, sonra keçək. Bu məktəbi kim açdırmışdı, bəli? Hənifə xanım. Hənifə müdür idi, direktor idi. Tağıyev açdırmışdı. Tağıyev açdırmışdı. Tağıyev gəncləri yığır qarşısına, deyir ki, mən bu qədər gənci Avropaya, Rusiyanın bir çox məktəblərinə təhsil almağa göndərim. Onlar da xarici qızların ailə qurub niyə geri qayıdır? Mən istəyərəm ki, siz geri qayıdıb Azərbaycanlı xanımlarla ailə qurasız. O mədəniyyəti gətirib siz özünüz burada yaşadasız. Mən istəmirəm siz xarici xanımlarla ailə qurasız. Bu zaman həmin oğlanlardan biri deyir ki, biz gedib orada təhsil aldıq, dünya görüşümüz artdı. Buradakı xanımlar isə təhsildən, mədəniyyətdən uzaqdılar. Ona görə biz fikirləşdik ki, onların sözümüz tutmaz. Biz həmin o xarici qızlarla evlənməyimizin səbəbi onlar da bizi kimi oxumuşdular, onlar da bizi kimi dünya görüşdürdülər. Və mən ona görə də xarici bir xanımla ailə qurdum. Bunu eşidən Hacı elə həmin gecəykən Qaslovskinin yanına çağırır.
Yadınızdadır mimar idi biz keçən dərslərimizə demişdik. Qaslovskinin adını çəkmişdik. Həmin Qaslovskinin yanına çağırır, 1898-ci ildə Qızlar Məktəbin layihəsi çəkilir, 1901-ci ildə isə Qızlar Məktəbi artıq istifadəyə verilir. Həmin məktəbin açılması və Azərbaycan qızlarının təhsilə cəlb olunması asan bir iş deyildi. Hətta həmin dövrdə təsəvvürünüzə gətirin ki, mollalardan biri, axundlardan biri, nədir-nədir iki nəfər iki qızını həmin məktəbə göndərirlər deyə məsciddə onu döyüb öldürürlər. Gör necə alvan bir millət olmuşuq həmin vaxtlarda. Xurafata meyil eləmişik. Bu zaman, hətta deyir, orada dərs deyəcək müəllimlər çatışmırdı, direktor çatışmırdı. Hənifə xanım kim idi? Zərdabin həyat yoldaşıydı. Ondan xahiş edirlər ki, məktəbə rəhbərlik eləsin. Qısa olaraq tez-tez danışdım, bu haqdakı xəbəriniz olsun. Qızlar məktəbini bildik. Bəs Vəli Şərəf xanım, nə zaman müəllimlərin birinci qurultayı çağırılır? 1906-cı. Həmin qurultayda qərar alınır ki, yəni, icbari təhsil olsun, bir də təhsil alan dedin aparacaq. Bəli, düzdür. İcbari təhsil bizim yaralı yerimiz olubdur. Hətta, yadına salın, 1905-ci ildə kim çağırdan xahiş elədi ki, təhsil icbari olsun? Ərsalları kim göndərmişdi? Buyur, Vəli. Terini yayayım Xahişnaməni göndərən, ərsalları göndərən kim olmuşdu ay uşaqlar? Buyur, Türkan. Mənim adım Topçubaşov. Bəli, Topçubaşov. Bir də Türkan, hansı qurultayda təhsilin icbari olması haqqında qərar verilmişdi? 4-3-də. Bəli, sadəcə 3-cü qurultayda, 1906-cı nabusunda olan qurultayda. İcbari təhsilindən bağlı. Xəlil bəy Xasməmmədov danışmışdı. Dumada, çünki Dumada təhsil icbari olsun, ana dilində olsun və s. Hə, biz keçən dərsimizdə Vəli Şərəf xanlı 19-cu əsrin 2-ci yarısında olan şərqşünaslarımızı tanıdıq. Bunlar kimlər idi 19-cu əsrin 2-ci yarısında? Buyur, Aysel. Topçubaşovdan Kazım bəy. Əla, düzdür. Bəs, Vəli Mirzəyev, 20-ci əsrin əvvəllərində şərqşünasımız kimdir? Bakıxanovdan Kazım bəy. Bakıxanovun adını çəkə bilərdik, Yasil, 19-cu əsrin 2-ci yarısında. Əhməd bəy Ağayev. Bəli, Əhməd bəy Ağayev. Əhməd bəy Ağayev haqqında da qalsın, gələn dərsimizdə danışaram. Bu da aslında çox, belə deyim, təəssüf ki, kitablarımızda bu şəxslər haqqında, şəxsiyyətlər haqqında geniş məlumat verilmir. Amma Osmanlı Türkləri, Osmanlı cəmiyyəti bizdən daha çox önəm verdi Əhməd bəy Ağayevə. Vəli Mirzəyev, Əhməd bəy Ağayev harada təhsil almışdı? Fransanın Sarbon Universitetində. Türkan, bəs Strasburgda təhsil alan ilk Azərbaycanlı kim olmuşdu? İpucu verim, Azərbaycan. Kim? Kim? Topçubaşov. İlk neft kimya laboratoriyasını açmışdı Azərbaycanda. Məhsun Xanlarov. Xanlarov idi, düzdür. Mənə lazımdır 1903-cü ildə çap olunan qazet. Azərbaycan dilində. Şərq Rus qazet. Düzdür. Bəs Aysun, 1906-cı ildə Bakıda çap olunan jurnal, satirik jurnal necə adlanırdı? 1906-cı. Bəli. Əkinci. Buyur, Aysel. Molla Nəsrəddin. Bəli, düzdür. Molla Nəsrəddin. Aysun, necə yəni Molla Nəsrəddin yadında saxlamadın? Kimin redaktorluğu ilə Aysun Molla Nəsrəddin jurnalı çap olunub? Deməli. Adı... Cəlil Məmmədquluzadə, ədəbiyyatdan da keçirsiniz siz bunu. Sizi deyib gəlmişəm, ey müsəlman qardaşlarım deyən. Uşaqlar, bax bu, təkcə, Aysel, Molla Nəsrəddin jurnalı tək Bakıda mı çap olundu? Xeyr. Hansı şəhərlərdə həm də? Tiflisdə. Bir də Təbrizdə çap olunmuşdu. Bir Təbrizdə. Tiflisdə, Təbrizdə, Bakıda çap olunub. Molla Nəsrəddin jurnalları. Mənə bir də buradan bir neçə əsas suallarını da verim. İlk Azərbaycanlı, belə deyim, peşəkar aktyor. Kim olmuşdu Aysel?
Aysun'un sualına Aysel cevap verir, Aysel'in sualına Aysun cevap verir. Buyur Aysun, de görək. Şəhçət Məhəmməd o qadın idi, mənə lazımdır kişi. İlk 5 şəkər aktör. Buyur Türkan. Hüseyin Ərəblinski. Ərəblinski. Hansı filmdə oynadı Hüseyin Ərəblinski? Ölər Pilsin. Neft ve Milyonlar Səltənətində. Bizim ilk filmimizdi. Neft ve Milyonlar Səltənətində. Nasfer, Neft ve Milyonlar Səltənətində neçənci ildə çəkilmişdi? 1906-cı ildə. Elə 1906-cı ildə Cənubi Azərbaycanda? Am Şəfqət Məmmədovda. İlk Azərbaycan aktrisiydi. O heç. Düzdür, yaxşı. 1906-cı ildə Cənubi Azərbaycanda ilk teatr idi. Bəli, düzdür. Teatr binası inşa olundu. Bəs nə zaman teatr truppaları Cənubi Azərbaycanda Təbrizə getdi, Şimali Azərbaycandan? Truppa? Truppa deyirlər də ona. Teatr tamaşaları göndərildi. 1908-ci ildə. Bəs Aysel, Şimali Azərbaycanda ilk teatr binası neçənci il idi? Hansıdı? Hə, olar. Mən birinci o turbalarını göndərir, oradan çıxdırırlar. 1908-1916. Hə, 1908-ci ildə Şimali Azərbaycandan Cənubi Azərbaycana Təbrizə teatr qrupları getdi. Buna turba deyirlər. Teatr qrupları getdi, orada teatr tamaşaları göstərdi. Hər kəsin xoşuna gəldi. 1916-cı ildə qərar verdilər ki, gəlin artıq bu teatr tamaşaları üçün böyük bir teatr tikək, inşa eləyək. 1916-cı ildə teatr tamaşası, yəni teatrın özü tikilir, binanın özü. Əvvəllər çadırlarda falan göstərirdilər, nə bilim, müxtəlif binalarda göstərirdilər, böyük binalardan. Və şərəf, kimə dedim? Aysel, Şimali Azərbaycanda nə zaman teatr binası inşa olunmuşdu? İstifadəyə verilmiş desəm, lap yaxşı olar. Elə, hey, Türkan. 1908-ci ildə. Neçə dedin? 8. Türkan, buyur. 1883. Bəli, 1883. Aysel. Aysel'e bir də cəza verək görək. Bizim 20-ci əsrin əvvəllərində Molla Nəsrəddinə müxtəlif satirik şəkillər çəkən kim olmuşdu? Bəhruz Kəndərli. Bəhruz Kəndərli. Yox, yox. Bəli, Mirzə evdəsin. Əzim Əzmizadə. Əzim Əzmizadə. Bəhruz Kəngərli hansı məktəbi bitirmişdi bəs? Tiflis rəssamlıq. Rəssamlıq məktəbini. Bəli, Şərəf xanlar, 20-ci əsrin əvvəlində Bakıda inşa olunmuş binalar hansılardı? İsmailiyyə binasını. İsmailiyyə binasını uşaqlar, Musa Nahiyev, 6 yaşlı vəfat eləmiş oğlu İsmailin şərəfinə inşa etdirmişdi. İctimai bir bina idi. Sonra? Murtuza Muxtarovun evi, bir də İsa bəy Hacinskinin evi. Evləri idi. Murtuza Muxtarovun evi, bir də Hacinskinin evi idi. Doğrudur. Şövkət Məmmədovan da bilirsiniz ki, ilk Azərbaycanlı aktrisi oldu. Hə, bir də bizim əsas var burdan. Və Şərəf xanlı, Azərbaycanda ilk opera yazan müəllif kim oldu? Üzeyir Hacıbəyov. Hansı əsər neçənci ildə? 1908-ci. Bəli, düzdür. Bir də Şah İsmail operasında bundan sonra Müslüm Ağamayev yazmışdı. Bunları dedi uşaqlar. Bir neçə istə qaldı, onu bir daha sual veririm. Gələn dərsimizdə nə öyrənirsiniz? 1917-ci il fevral Bolşoy İnqilabı. Bir də 1918-ci il mart soyqırımı. Uşaqlar, fevral Bolşoy İnqilabı birazca çətindir. Buyur Türkan. Mən təkrar. Yox, təkrar bunları mövzular çətindir deyə. Mövzularla yanaşı təkrar eləməniz alınmayacaqdır. Bu mövzuları keçək, bitirək. Yəqin əvvəlki dərsləri demişəm, bilmirəm, xəbərin olub yoxsa yox. Deyirəm ki, paraqraf 75-ə çatdı, ölüm yoxdur bizə. Deməli, 1. 17-ci fevral Bolşoy İnqilabı, bir də mart soyqırımı. Mart soyqırımını xüsusən yaxşı oxuyun uşaqlar. Olar ki, fevral Bolşoy İnqilabını çox da başa düşənməzsiniz. Bu, biraz çətin mövzudur. Amma mart soyqırımını mütləq yaxşıca öyrənirsiniz. Ha. Birinci mart soyqırımından baxdın, öyrənin, sonra fevral Bolşoy İnqilabına keçin. Bir də bunu testlərini işləmək lazımdır. Nədir Türkan, buyur. Məllim, bu dəstək çətin idi. Bir paraqraf versəz olar.
Bundan sonra ey hələ o qədər çətin dərslərimiz var ki, ayırırkən. Buradan diqqətlə Marx soyqırımını öyrənin. Qobici deyək, bu yazdırmanı da dayandıraq.